Yaxın günlərdə Paris meriyası Qondarma Dağlıq Qarabağ Respublikasını tanımağa hazırlaşır. Nəzərə alsaq ki, Parisin meri An Hidalgo qatı ermənipərəst mövqeyi ilə tanınır və onun erməni lobbisinin nəzarətində olduğu bildirilir, bu bizi heç də təəccübləndirmədi. Aparılan araşdırmalar da göstərdi ki, Fransa merinin müavinlərindən biri ermənidir. Anuş Tanayan. 2018-ci ildə Parisin meri Fransa ermənilərinin təşkil etdiyi tədbirdə və erməni kilsəsinin açılışlarında iştirak edib. Həmçinin qondarma erməni soyqırımı ilə bağlı tweetlər paylaşıb. Bir çox Fransa meriyaları Qondarma Dağlıq Qarabağ Respublikasının tanınması üçün öz istəklərini irəli sürüblər və bugünə qədər bu meriyaların sayı təxminən 15-ə qədərdir. Onu da qeyd edim ki, bu meriyaların ərazisində çox sayda erməni mənşəli fransızlar yaşayır. Bu kimi irəli sürülən təkliflər Fransa Respublikasının prezidentinə təqdim oluna bilər və olunur da. Lakin bu demək deyil ki, bu irəli sürülən istəklərin hər hansı bir hüquqi tərəfi var. Burada fəaliyyət göstərən təşkilatlar olaraq biz də bu kimi qanunsuz təkliflərə, istəklərə qarşı öz mövqeyimizi açıq şəkildə ifadə edirik. Düzdür, COVID dövründə hər hansı bir aksiyanın keçirilməsi, yürüşün keçirilməsi təəssüf ki, mümkün deyil. Amma buna baxmayaraq biz rəsmi şəkildə bu kimi addımlara, qanunsuz addımlara artıq cavablar göndərmişik. Sentyabrın 27-sində Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan ordusunun əks hücum əməliyyatları nəticəsində Fransanın ermənipərəst siyasətini açıq aydın nümayiş etdirməsi də diqqətdən yayınmadı. Erməni lobbisinin ciddi təsiri altında olan Prezident Macron hərbi əməliyyatların dayandırılması, Azərbaycana qarşı cəza tədbirləri həyata keçirmək məqsədi ilə ciddi səylər göstərdi. Hətta müharibə dövründə işğalçı ölkəyə siyasi, iqtisadi və hərbi dəstək verdi. Bunu göstərir ki, artıq demokratiyanın, insan hüquqlarının carçısı kimi özünü göstərən Avropanın dəyərlərinin beşi hesab olunan Fransada artıq ikili standartlar var və bu ikili standartlar təbii ki, Azərbaycan tərəfini narahat eləyir. Və eyni zamanda qeyd etmək lazımdır ki, Fransa münaqişənin həll olunması istiqamətində neytral mövqedən çıxış etməlidir. Fransanın Xarici İşlər Naziri öz çıxışında bildirmişdi ki, ATƏT-in mandatı bizə neytral mövqedən çıxış etməyi həvalə edir, lakin hazırki yürüdülən siyasət Fransanın özünün də ATƏT-in mandatı altında həyata keçirdiyi diplomatik siyasi müstəvidə vasitəçilik missiyasına ziddir. Eyni zamanda qeyd etmək lazımdır ki, Fransa kütləvi informasiya vasitələrində də müxtəlif fake məlumatlar paylaşılır və bu Azərbaycanın geniş anlamda və böyük miqyasda diplomatik, siyasi və təbliğat rıçaqlarını da bir qədər zəiflətmək istiqamətində həyata keçirilən fəaliyyətdir. Və burada erməni lobbisinin təsiri çox güclüdür. Fransa hökumətinin Azərbaycan əleyhinə olan münasibəti yol verilməzdir və iki tərəfli münasibətlərin ruhuna da ziddir. Çünki Fransa Azərbaycanın müstəqilliyini tanıyan ilk dövlətlərdən biridir. 1992-ci ildə müstəqilliyimizi tanıyıb və müxtəlif dövrlərdə münasibətlər arasında istiləşmələr olmuşdur. ATƏT-in Minsk qrupunun həmsədri olan Fransa, qurumun fəaliyyəti dövründə də ermənipərəst mövqe ilə seçilib. Həmsədr ölkə prinsipləri pozaraq işğalçı Ermənistana hər tərəfli dəstək verib. İndi isə Fransa, Rusiya və Türkiyənin münaqişənin həlli ilə bağlı fəallığına qısqançlıqla yanaşır. 50 milyonlarla insanın qanına batan, ayrı-ayrı xalqlara qarşı soyqırım törədən Fransa, Əlcəzair, Vyetnam, Mərakeş və Tunisdə milyonlarla insanı məhv edib. Bu da özünü dırnaqarası insan haqlarının və demokratiyanın vətəni sayan Fransanın acı reallıqları.